Allah kimleri günahdan koruyur? O adamlar ki, günah eləmək onlar için narahatçılıq yaradır. O adamlar ki, itayet onlar için mühümdir ve günah onlar için çok pisdir. O adamlar Allah günahdan koruyur. Axırda necə olur bilirsiniz? Adamlar ismet məqamına çata bilir, məsum ola bilir. Size biz məsum 14 nəfərdir. Xeyr. 14 nəfər, 14 məsum ayrı dərəcədir o. O əhl-i beytdir o. Yəni, ismətin xüsusi rütbəsidir. Amma, burada oturan hər bir insan, sual verirəm, məsum ola bilər, bəli. İqtisabi ismət var. Qazanılan məsumluq. Qazanılan məsumluq. İnsan bir yerə çatır, o qədər günah insan üçün pis olur ki, insan o qədər narahat olur. Allah deyir ki, bunu mən özüm günahdan qoruyacağım. Çünki bu günah eləsi, ürək partiyar ölər bu. Ona görə qoymayacağım bu günah eləsin. Bəli, insan gəlir yavaş-yavaş, məsumluq xüsusiyyəti onda yarana bilir. Başa düşürsünüz məntiqi. Həzrət Əbülfəz ağa 14 məsumdan deyildi, amma Əbd-i Salih idi. Məsum idi. Deyir, Əli Əkbər, Həzrət Əli Əkbər Allahı tanıyan gündən, yəni yetkinlik dövründən bir an belə Allah'a itaətdən çıxmadı. Bir saniyə. Bunlar hamısı onların məqamları haqqındadır. Amma bunlar 14 məsumdan deyirlər. Və sizin üçün də bu yola çıxdı, bizim üçün də bu yola çıxdı. İnsan günah eləməməyə, günahdan çəkinməyə çox istəsə, Allah da onda bu halı görsə, onu günahdan qoruyar. Günah eləyirsə, deməli, tərk eləməyə çox istəmirik. Çox istəmirik. İnsanlar var ki, bak, özünüzü yoxlayın. Sevinciniz nədədir? Nədədir də sevinciniz? Ad günümdür. Səhər durum görüm, neçə nəfər mənə təbrik yazdı, like yazdı, elədi, neçə nəfər şey yazdı, ürək göndərdi, nədi. Bunlarla avarad adam var. Bunun üzərində münasibət qurur adamlarla. Sevinir, deyir ki, məsələn, bugün mənə böyük adam zəng elədi. İşdə müdür mənə salam verdi. Sevinir. Sevinci belə şeylərə. Falan tanınmış adam məni orada təriflədi. Adam var belə sevinir. Adam da var günün axırında baxır, görür ki, bugün keçdi, mən günah eləmədim, uşaq kimi sevinir. Allah bu sevinci görəndə ki, gündəli sevinci budur. Allah deyib, bəndən qoy sevinsin. De, imkan verməyim, mən mələklər. Azadlığı var ya, amma bir cür qoruyun ki, azadlıq yenə də özündədir. Elə istiqamətləndirin ki, bu günaha düşməsin. Çünki mən istəyirəm, bəndəm sevinsin. Sevinci budursa, nə yaxşı qoy. Mən, kimin sevinci nədir? Oyla başı qarışır da. Allah görəndə birinin sevinci günah eləməməkdir. Deyib, qoy eləməsin də günah. Və qoruyur onu günahdan. Aleyhisselam buyuruyor ki, günah eləmədiyin gün bayramdır. Bu deməkdir. Demir, bayram olsun. Doğrudan bayramdır. Adamsın. Adam bir baxır axşam, hər gün axşam bu işlə burada məşğul olan neçə nəfər var? Bilmirəm neçə nəfər. Axşam desin ki, bugün nələr elədim. Baxsa, çox axtarsa, araşdırsa, görsə ki, bugün əməlindən günah çıxmır, günah tapanmədi, elə sevinir ki, ay Allah, çox şükür, bayramdır, bayram eləyir. Ad günü keçirdi, təklidi özü, Allah'la özü, ikisinin arasında bayramdır. Belə insanlar Allah görəndəki sevinci budur. Allah biz necə gözəl həyat bəxşir. Bizim, mənim özümün xəbərim yoxdur həyatdan. Günahsız bir həyat verir Allah ona. Allah başlayır bunun qəlbindən müğayyət olmağa. Biz narahat olmuruq günahdan, ona görə de həyatımız günah içində keçir. Narahat olmuruq axı. Allah dedi ki, könlü xoşdur da bu. Həyatımız belə keçir. Və həyatımız acı keçir. Acı. Günahla olan həyat acı həyatdır. Günahsız həyat şirin həyatdır. Ləzzətli həyatdır. Günahsızların həyatı biz nə qədər ləzzətlidir, keyfiyyətlidir, xoşdur. Günahsız adamlar, günahdan çəkinən adamlar ağır acı içində yaşamır, zövq içində yaşayır. Biz iyi ki ağır acı içində yaşayırıq. Azı zəhrimara həyatımızı döndərmişik. Övliyaların dualarına baxın, necə sınıq qəlblə gedirlər Allahın huzuruna. Hədislərdə var, İmam Hüseyn Ərəfə duasını oxuyanda dövrəyə almışdılar İmam Hüseyni və İmam Hüseynin ağlamağından təsirlənib cəmaat ağlayırdı.
Elə ağlayırdı İmam Hüseyin. Amma biz uzaqdan baxırıq, deyirik ki, bunlar elə bilir ki, estağfurullah, nazıbullah, bunlar bədbəxtlikdən ağlayırlar. Allah mənə bağışla, yox. Biz bilmirik ki, bunların o aləmi nə aləmdir. Bunların ağlamağında sevinç kədərdən çoxdur. Bu biz başa düşmürük onu. Bunlar bədbəxtlər, estağfurullah, xeyr. Adamda günahdan narahatlıq halı görsə Allah, insan Allahın üzrünə gedib göz yaş axıtsa, Allah ona bir ləzzət verir ki, məst olur ya Allahın eşqində. Onun göz yaşı şövq göz yaşıdır. O göz yaşı axıtdıqca zövq alır, ləzzət alır. Qərq olur şükürün içinə. Nə bilim, necə ifadə edin? Bu Allah gerək dadılsın, heç danışılmasın. Dadılsın. Bunlar dadılası hallardır. İnsanda bir qırıqlıq yaranır Allahın huzurunda. Bir təvazu yaranır. Və nə qədər ləzzətlidir. Ramazan ayının axır günlərində bəzi cümlələr deyirəm, bunu yadda saxlayın. İnsanın ləzzətə çatmasının bircə yolu var. İnsanın təkəbbürünün sınması. İnsanın bütün xoşbəxtlikdən məhrum eləyən, ləzzətlərdən məhrum eləyən, içində olan mənəm mənəmdir. Nə qədər bu var, həyat acıdır. Bu mənəm mənəm var, təkəbbür. Bu varsa biz bu həyatda gün görməyəcəyik, xoş gün görməyəcəyik. Təkəbbürün sınmasıdır insanın ləzzətinin yolu. Bu da iki yoldan olur. İki yoldan, ya itayətlə, baş üstə deməklə, ya da tövbəklə. Hər ikisində sınmaq var. Sınmağın yeganə müsbət gözəl forması budur. İnkisar deyirlər buna. Qırılmaq. Allahdan ləzzət almağın başqa yolu yoxdur. İnsan sınmalıdır. Bu müsbət sınmaqdır. Sınmağın bir dənə müsbət yeri Allahın qabağında sınmaqdır. Başqa yerdə heç deyir ki, bu qədər də başı əyməyə haqqın yoxdur kiminsə qabağında. O zəlillikdir. Kiminsə qarşısında əzilmək, əyilmək yox. Allah elə bir varlıqdır ki, ucalığın yolunu özünə təvazu eləməyə də qoyub. Bu insanın zatı belədir, zatı, batini belədir, həqiqəti belədir. İnsanın içində o mənəmçilik bütü sınan kimi insan xoşbəxt olur. İnsan ləzzət vadisinə, eşq vadisinə daxil olur. Allah da hey istəyir bizim içimizdə olan bu bütü sındırsın. Bu büt 50% nə ilə sınır? Hey deyəsən baş üstə, baş üstə, baş üstə, oldu, oldu. İtaət eləyəsən 50% belə, 50% də üzrxaqlıqla. Nə qədər baş üstə desən də Allahın məqamına baxanda görsən əməlin nöqsanlıdır. Bu yandan baş üstədi, bu yandan da üzr istə. Bu yandan baş üstədi, bu yandan xəta elədim üzr istə. Bu halı insan özündə yarada bilsə, nəticədə insan Allahın qabağında təvazu halına düşür, kiçilir və Allah deyir, bunları mən böyüdüb özüm kimi eləyərəm. Əcələkə misli, bunu mən demirəm, Allah deyir, sən mənim qabağımda kiçilməklə əzilmirsən, səni böyüdürəm özüm kimi eləyirəm, yəni iradən nə istəsə onu eləyirsən. Allah sənə bu gücü qüdrəti verir. Sən əlvi duaya qaldıranda istəsən həll olur. Və birdən məsləhət olmasa, mən keçən dəfələrdə sizə demişəm, görün insanın hörmətinə bax. Biri bir dua eləyir neçə gündür, neçə gündür. Allah bir vasitə ilə ona çatdırır, deyir ki, mənim filan bəndəmə mələk görür yuxudan, nə görür? Deyirlər ki, Allah deyir ki, dua eləməsin bu duanı, məsləhət deyil. Məsləhət deyil, bu dua eləsin, sən qəbul eləmə də, elə deyil. Allah deyil, bu qədər hörmətlidir ki, bu dua eləsə gərək qəbul eləyim. Ona görə deyiləm ki, demək ki, sözün yerə düşməsin. Bax, belə bəndələr olur. Bu dua eləyir hansısa ictimai məsələ üçün, ictimai bir məsələ üçün. Dua eləyir, Allah xəbər yollayır hansısa vasitə ilə ki, mən bəndəmə deyim, bu duanı eləməsin. Çünki məsləhət deyil, amma bu ağız açırsa, mən ona yox deyə bilmirəm axı. Hörməti var mənim yanımda. Yox deyə bilmirəm, odur ki, yaxşısı budur ki, duanı saxlasın. O da başa düşür. Və belə adamlar var, belə münasibət var. Allahın məsum bəndələrdir ki, mənə bağışla, mənə bağışla. Onlar nədən tövbə eləyir? Günahları nədir? Biz başa düşmürük. İnsan o qədər Allaha yaxın olur ki, ruhuna toz qonanda, toz, faciədir, vay, bağışla məni, toz qonanda,
O toz, o özü bilir ki, Allah'la Peygamberin münasibətində, Həzrət Əlinin, Həzrət İmam Hüseynin münasibətində o toz nə idi biz bilmirik. Onların günahı yoxdur, onlar amma nə özünə günah bilir. Onu bizə desələr, biz başa düşməliyik, söhbət nədən gelir. Deyə, söhbəti dəyiş bilmədim, bu nədir, nə danışsın sən. Günahı nədir? Onların qəlbinə feyz bu vasitə ilə axır. Üzrxahlıqla, üzrxahlığa gedirlər Allah'ın qapısına. Bizim axırıncı məclisimizdir, bu bizim vida məclisimizdir. Bugün mən əvvəldən dedim sizə, icazə istədim ki, bir neçə dəqiqə dua oxunacaq, kim istəsə mütləq iştirak eləsin. Daha axırıncı gündür, mən bir qədər bugün bazar günündür, saatımızı məscidə ayıraq, itirmər yesinə. Vidalaşmaq çox mühümdür, hansı halla ayrılırsan. Dillə Qədr gecəsində müqəddərat yazılıb, aslı qalıb, təsdiqlənməyib. Axır günlərdən aslıdır. Qədir gecəsində yazılıb, möhürü indi vurulacaq. Ha, bu hal sizin indiki halınız çox mühümdür. Necə ayrılırsınız bu aydan? Mən də Allah şahiddir ki, həm özümün, həm sizin halınıza töhvə vermək üçün oturub burada danışıram ki, mən də bir belə bir xidmət eləyə bilim sizə. Belə bir şəkildə xidmət eləyə bilim. İnsan, gəlin Ramazan ayından sonra bir müddət Allaha baş üstə deməklə təvazu eləyək Allaha. Allah yeganə varlıqdır ki, onun qarşısında kiçilmək insanı izzətdən salmır, izzətə mindirir. Allah yeganə varlıqdır ki, onun qarşısında kiçilmək ləzzətlidir, xoşdur, ruhun rəqsidir, pərvazıdır, vəcdə gəlməsidir. Ruhun rəqsi deyəndə mən bu, başqa şeyləri nəzərdə tuturam. Ruhun öz rəqsi var, öz vəcdə gəlməsi var. Bir müddət diqqətlə Ramazan ayı çıxandan sonra Allaha diqqətlə baş üstə deyək, baş üstə deyək. Bu çox ləzzətli bir prosesdir. Çox xoşa gələn bir prosesdir. Bir müddət baş üstə deyəndən sonra o sənin gözündə böyüyür. O böyüdüyücə sən kiçilirsən, kiçildiyicə xoşbəxt olursan. Çünki sən bədbəxtliyin əsasını mənəmsiliyi təşkil edir. Sən kiçilirsən və eyni zamanda böyüyürsən. Çünki böyük Allahla sənlər onda bir damcı dənizə qovuşanda böyümür. Sədd olsa qoymasa damcı dənizə qovuşsun necə olur? Kiçiliyində qalır da. O sədd təkəbbürdür. Sən sığın, o təkəbbür yarılsın, sonra bu qətrə qovuşur dənizə olur böyük. Sən belə böyüyürsən. Sən belə ucalırsan.